Azərbaycanın rayonlarında sentyabrın 10-dan 12-sinədək ölkə ərazisində qeyri-sabit hava şəraitinin davam edəcəyi, fasilələrlə leysan xarakterli yağış yağacağı gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, əsasən Balakən, Şəki, Quba, Qusar, Dağlıq, Şirvan, Qazax, Gəncə, Mərkəzi Aran, Qarabağ və Şərqi Zəngəzur zonasının bəzi yerlərində yağıntıların intensiv və güclü olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə sulu qara keçəcəyi ehtimalı var. Qərb küləyinin arabir saniyədə 15-20 metr, bəzi yerlərdə arabir saniyədə 23-28 metr, sentyabrın 10-da ayrı-ayrı yerlərdə arabir saniyədə 30-35 metrədək güclənəcəyi gözlənilir. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-8 dərəcə aşağı enərək, Aran rayonlarında gecə 15-19 dərəcə isti, gündüz 23-28 dərəcə isti, dağlıq rayonlarda gecə 3-8 dərəcə isti, gündüz 8-13 dərəcə isti olacağı gözlənilir. Çaylarda sululuğun artacağı, Balakən Şəki bölgəsinin ərazisindən axan Katexçay, Şinçay, Kürmükçay, Oğuz-Qəbələ bölgəsinin Göyçay, Girdimançay, Quba-Qusar bölgəsinin Vəlvələçay, Qaraçay, Daşkəsən-Qədəbəy və Gəncə-Qazax bölgəsinin Əsrikçay, Gəncəçay, Qabırlıçay, Qarabağ və Şərqi Zəngəzur bölgəsinin Görançay, Quruçay, Köndələnçay çaylarından qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir. Bakıda və Abşeron yarımadasında isə sentyabrın 9-dan 10-u gündüzədək fasilələrlə yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Yarımadanın bəzi yerlərində leysan xarakterli intensiv olacağı ehtimalı var. Proses güclü küləklə müşahidə olunacaq. Küləyin güclənməsi ilə əlaqədar əhalinin ehtiyatlı olması tövsiyə olunur. Belə ki, sentyabrın 10-u səhərdən 11-i gündüzədək şimal-qərb küləyinin saniyədə 18-23 metr, arabir saniyədə 25-30 metr, 10-da səhər və gündüz bəzi yerlərdə arabir saniyədə 33-38 metrədək şiddətlənəcəyi gözlənilir. Havanın temperaturu 5-8 dərəcə aşağı enərək gecə və gündüz 16-21 dərəcə isti olacağı gözlənilir.